Qəbələ rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən şəhər sakini Emin Zamanov saxlanılıb. Üzərində şəxsi axtarış zamanı 0.1-də 186 qram heroin aşkar olunub, əməliyyat axtarış tədbirlərinin davamı olaraq yaşadığı evə də baxış keçirilib, oradansa 405 qram narkotik vasitə qurudulmuş marifuan aşkarlanaraq götürülüb. Araşdırmalar isə davam etdirilir.